rayonundan qarpız, market ve bazarların piştaxtalarını bəzir. Yay ayları başlayar başlamaz artık bu gilə meyvənin satıldığının şahidi oluruq. İçi kırmızı, üstü yaşıl, dadı isə şipşirindir. Bəs indi bu günlərdə qarpız yemək nə qədər zərərlidir? Bazarda qarpızın 1 kilogramı 40-80 qəpikdən təklif olunur. İstənilən ölçüdə satılan yay meyvəsini hər kəs nübar etməyə tələsir. Alver şuşarlar, önce tələbat var. Əvvəl biraz tələbat yoxdur, da vaxtı deyildi. Amma önce vaxtıdır. Tələbat var. Qarpızın qiyməti 50 qəpik, 40 qəpik. 1 kilosu 50 qəpik. 1 kilosu 50 qəpik. Razıdırlar alıcılar. Alan genəcəldir, yaxşıdır. Nəməsən bu səkinlər? Qarpızın əslində iyiləsi vaxtı, ardasa 20 gündən sonra. İyul ayının yəni başlanğıcında belə. Bəs bu qarpızlar haranın qarpızı? Bu qarpızlar Sabirabad qarpızıdır. Burası iki cür qarpız orada. Bir var çöl, açıq sahə, bir də var klyonka altı. Bunlar belə deyək də, o meyvənin parniki sayılan kimi o formadır. İstehlakçılara təklif olunan qarpızın keyfiyyətlisini seçmək heç də asan deyil. Düzgün yetişdirilməyən gilə meyvə sonradan zəhərlənməyə səbəb ola bilər. Bəzən məhsulun tez yetişməsi üçün pestisid və agrokimya maddələrinin düzgün tətbiq edilməməsi nəticəsində qarpızda bu cür nitrat qalıqları yığılır və belə qarpızların istehlakı məsləhətli hesab edilmir. Mütəxəssislərin fikrincə, qarpızın yeyilmə dövrü iyulun axırından başlayır. Saxlanma şəraitinə gəlincə isə qarpız yerdən 25 cm hündürlüyüdə qurulan piştaxtalarda satılmalıdır. Qarpızın saplağının quru olması gilə meyvənin yetişmiş olduğundan xəbər verir. Nitratın miqdarını ölçür. Nə qədərdir? 60-a qarşı 65-dir. Demək olar ki, yaxşıdır. Bu qarpız bəli, yaxşıdır. 60-a qarşı 65 çox da böyük bir rəqəm deyil. Norma 60 olmalıdır. Lakin bunda 65 çıxdı. Yaxşı qarpız qabığının qalınlığı yarım santimetrdən, yəni bu qədərdən artıq olunmalıdır. Xırda tumlu qarpızdır, qabığı qalındır. Tək də burada görürsünüz, mən deyən kimi hələ tam qaralmamış tumlar var. Yəni, o nədən xəbər verir? Yəni qarpız tam yetişməyib hələ. Əgər qarpız qədərindən artıq nitratlarla yedirdilibsə, o özü bu haqda necə deyərlər işarə verir. Sadəcə seçərkən qabığı, saplağı, rənginə diqqət edilməlidir. Lilla Abbasova, Zar Bayramov, xəbərlər.